Yerimize rahat da kaldı. O kadar yerimiz rahat da postu gizlenmiş. Yani baba yerimize bayağı. Bura bizim otelimizdi kanka. Lüks otelimizdi bura. Bura şu ya. Kutaklı menzil tabi kapıda. Saat 7:19. Azerbaycan ordusu Qələbəni qeyd eləyir. Eşk olsun Azerbaycan ordusuna. Şuanı almışıq, çıxırıq. Yox, qələbə bizimdir. Buralar bizimdir, hər yer bizimdir. Eşk olsun. Qələbə, qələbə, təbriklər. Qələbə, qələbə. Qələbə. Qələbə, qələbə bizimdir. Qələbə bizimdir. Təbriklər uşaqlar. Sabahınız xeyir, qardaşlar. Sabahınız Şuşa şəhərində. Şuşada səhəri açmaq çox gözəldir. Maşınlarımız gəlir. Maşına çəkmək. Şuşa şəhəri, kilsə. Məscidimiz aradadır, məscid. Məscid.